Lənkəranda Avropa İttifaqının Bakı nümayəndəliyi və Lənkəran Şəhər İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə Avropa günü keçirilib. İlk dəfə olaraq paytaxtdan kənarda Lənkəran şəhərində qeyd edilən bu ilki Avropa günü Avropa İttifaqının əsasını qoyan Roma müqaviləsinin 60 illiyinə həsr olunub. Avropa İttifaqına üzv olan 15-dən artıq ölkənin səfir və nümayəndələri Lənkəranla yaxından tanış olublar. Tədbirlər planı çərçivəsində Lənkəran Dövlət Universitetində dil kurslarının açılış mərasimi, Gənclər Mərkəzində film nümayişləri, tələbə komandaları arasında Brain Ring və digər tədbirlər baş tutub. Daha sonra ittifaqa üzv olan dövlətlərin nümayəndələrinin iştirakı ilə kütləvi informasiya vasitələrinin əməkdaşları üçün mətbuat konferansı keçirilib. Media nümayəndələrinin suallarını cavablandıran Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri səfir Malena Mart belə bir tədbirin regionda keçirilməsini aydınlıq gətirərək bildirdi ki, Avropa İttifaqı Azərbaycanın kənd ərazilərinin ilk növbədə Lənkəran rayonunun inkişafı istiqamətində öz fəaliyyətini gücləndirməkdə maraqlıdır və hazırda rayonun sosial-iqtisadi inkişafını dəstəkləyən kənd təsərrüfatı proqramı hazırlanır. Məhz bu baxımından Lənkəran şəhəri tədbirin keçirilməsi üçün məkan olaraq seçilib. Bir məsələni vurğulamaq istəyirəm ki, biz gənc nəslə həmişə daha çox önəm veririk. Bu səfərimizdə də həmçinin gənc nəslin nümayəndələrinin iştirakı ilə daha çox tədbirlər keçirdik. Onlarla Avropa İttifaqı, Avropa gününün müstəvisində müvafiq görüşlərimiz davamlı şəkildə aparılacaq. Lənkərana gəldikdə isə bura möhtəşəm təbiətə və gözəl görünüşə sahibdir. İnsanlarınızın qonaqpərvərliyinə isə heyran qaldım. Bugün 500 min insanı təmsil edən bu təşkilat Avropanın ümumi dəyərlərinin, demokratik standartların və vətəndaşların yüksək həyat keyfiyyətinin güclü təbliğatçısıdır. Avropa İttifaqı bütün dünyada aparıcı ticarət tərəfdaşı və xarici investora çevrilib. Qurumun Azərbaycanla iqtisadi, siyasi və mədəni əlaqələri günü-gündən inkişaf etməkdədir. Bu ilki Avropa gününün məhz Azərbaycanda keçirilməsi bunu əyani sübutdur. Avropa günü tədbirləri axşam saatlarında açıq hava konserti ilə yekunlaşıb. Aygün Əliyeva, Farid Əliyev, Lənkəran.